Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Baku TV-nin efirinə ana xəbər buraxılışı davam etdirir. Ölkə və dünya gündəmində bugün nələr baş verdi? Əvvəlcə anonslardan qısaca izləyək, daha sonra ətraflı olacaq. Azərbaycanla Ermənistan arasında sülh sazişi ilə bağlı mühüm qərar. Prezident İlham Əliyevin Nikol Paşinyanla görüşündə nələrdən danışıldı? Gürcüstanda parlament seçkiləri öncəsi vəziyyət necədir? Baku TV-nin əməkdaşı Tbilisidən xəbər verir. Bakıda maskalı şəxs məktəblini oğurlamaq istədi. Az yaşlının valideyni hadisənin detallarını danışdı. Paytaxtda qadın ərini niyə öldürdü? Baş prokurorluqdan cinayətlə bağlı açıqlama. Özəl bağçalarda təhsil haqqını dövlət ödəyəcək. Prosesin necə həyata keçiriləcəyi məlum oldu. İndi isə bu və digər xəbərlərimizi daha ətraflı təqdim edirik. Hörmətli tamaşaçılar, diqqətiniz bizdə olsun. Qazanda 16-cı BRICS samitinin Outreach BRICS Plus formatında ilk plenar iclası keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Dövlət başçısı qoşulmama hərəkatına sədrlik dövrünün ölkəmizə qazandırdığı üstünlüklərdən danışıb. Azərbaycan aktivni staronnik prinsipi mnogostoronnosti. Azərbaycan beynəlxalq münasibətlərdə çoxtərəflik prinsipinin fəal tərəfdarıdır. Bu 2020-2023-cü illərdə qoşulmama hərəkatına sədrlik dövründə bizim tərəfimizdən əyani şəkildə nümayiş etdirilib. 4 illik sədrlik dövründə qoşulmama hərəkatı özünün institusional inkişafında böyük addım atıb. Beynəlxalq münasibətlər sistemində öz yerini xeyli möhkəmləndirib. Hərəkata uğurlu sədrlik təcrübəsi bugün bizə Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin hazırki sədri qismində kömək edir. Oktyabrın 24-də Rusiya Federasiyasının Kazan şəhərində keçirilən 16-cı BRICS samiti əsnasında Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında görüş olub. Görüşdə tərəflər iki tərəfli sülh gündəliyinin irəli aparılmasını, o cümlədən sülh sazişini, sərhədlərin delimitasiyası və demarkasiyasını, qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər. İki ölkənin xarici işlər nazirlərinə sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında saziş üzərində işlərin mümkün tez zamanda yekunlaşdırılması və imzalanması üçün iki tərəfli danışıqları davam etdirmək barədə təlimat verilib. Ermənistan və Azərbaycan arasında sərhədlərin demarkasiyası və delimitasiyası prosesi sülh müqaviləsinə aparan doğru yoldur. Bunu Rusiya Prezidenti Vladimir Putin 16-cı BRICS samitinin Outreach BRICS Plus formatının geniş tərkibdə iclası zamanı deyib. Demarkasiya sərhədlərin delimitasiyası prosesinin başlanmasını qeyd etmək çox xoşdur, deyən Putin. Həmçinin vurğulayıb ki, Azərbaycanın tranzit dəhlizlər baxımından əhəmiyyəti çox böyükdür. Rusiya lideri Azərbaycanla artan ticari dövriyyəsinin də xüsusi əhəmiyyət kəsb etdiyini bəyan edib. Bəli, Kazanda 16-cı BRICS samiti keçirildi. Bir sıra məsələlər müzakirə olunub ki, onlar arasında birgə maliyyə, ticarət layihələri də var. Hətta birgə bəyannamə də qəbul olunub. Amma bu sənəddə gözlənilən BRICS vahid valyutasından istifadə öz əksini tapmayıb. Lakin Putinin dollarla bağlı çıxışı bəzi suallar yaradıb. Maraqlıdır. Sözü gedən pul vahidinə qarşı alternativ yaradılacaqmı? Ekspertlər bunun nə dərəcədə reallaşa biləcəyi barədə danışıblar. Ətraflı təqdim edirik. Kazanda Azərbaycan prezidentinin də iştirak elədiyi 16-cı BRICS liderləri zirvəsində birgə maliyyə, ticarət layihələrinin müzakirəsi baş tutub. Müzakirə zamanı Rusiya prezidenti Vladimir Putin blokun qlobal iqtisadiyyatda aparıcı rolundan danışıb. Samit çərçivəsində 134 müddəanı özündə əks elətdirən birgə bəyannamə qəbul olunub. Maraqlıdır ki, həmin sənəddə BRICS-in vahid valyutasından istifadədən bəhs edilməsə də, Rusiya prezidentinin çıxışında alternativ variant axtarmağın vacibliyi vurğulanıb. Dollar silah kimi istifadə olunur. Zənnimcə bu, bunu edənlərin böyük səhvidir. Çünki dollardan siyasi məqsədlərə çatmaq üçün istifadə edilməsi bu valyutaya olan inamı sarsıdır və onun imkanlarını azaldır.
Biz dollarla mübarizə aparmırıq, lakin ondan istifadə edilməyə icazə verilmirsə, alternativlər axtarmaq məcburiyyətindəyik. Həmin alternativ dollara qarşılıq vahid BRICS valyutasının yaradılmasıdırmı? Alternativ valyuta, rezerv valyuta kimi yaradılmasının bir sıra çətinlikləri var. Birincisi, bu haqda düşünən bir çox ölkələr ya sanksiyaya məruz qalıblar, ya da bunlar resurs ölkələri deyil. Məsələn, Rusiya neft-qaz ixrac edən ölkədir, amma sanksiyaya məruz qalıb. Alternativ valyuta məsələsi daha çox əslində neft-qaz ixrac edən və sanksiyaya məruz qalmayan ölkələr üçün nisbətən düşünürəm ki, biraz ehtiyatlı mövqe tutmaq daha önəmlidir. Çünki faktiki olaraq satılan neft və qaz dollarla kotirovka olunur. Mütəxəssislər bildirir ki, heç milli valyutalardan ticarətdə istifadə özünü tam doğrultmayıb. Rusiya, Türkiyə, İran kimi ölkələr bu mexanizmdən istifadə eləmək istədilər. Ancaq yanaşma özünü doğrultmadığı kimi bir sıra problemlərə yol açdı. O ki, qaldı vahid valyutaya, əgər belə bir təşəbbüs özünü doğruldarsa da, bu valyuta bir ölkənin valyutası kimi qəbul olunacaq, o zaman isə xeyli ziddiyyətli məqamlar ortaya çıxacaq. Məsələn, Çin yuanının vahid valyuta kimi qəbul olunması ciddiyyətli məqamdır. Çox çətin məqamdır. Çünki Çin yuanı faktiki olaraq tənzimlənən valyutadır. Tənzimlənən valyuta isə daha çox həmin ölkənin mənafeyinə xidmət edir. Digər ölkələr üçün isə ciddi problemlər yarada bilər. Kəskin valyuta məzənnəsi dəyişiklikləri baş verə bilər. Ekspert bildirir ki, BRICS ölkələri arasında da Çindən başqa hər hansı ölkənin valyutası bu məsələdə təsirli gücə malik deyil. Onun qənaətinə görə, əgər Avropa İttifaqı ölkələrində olduğu kimi vahid valyutanın yaradılmasından söhbət gedərsə, bu da o qədər uğurlu yanaşma deyil. Çünki Avropa İttifaqı ölkələri eyni coğrafiyada, bir-birinə yaxın ərazidə yaşayırlar, amma müxtəlif qitələrdə və uzaqlıqlarda müxtəlif inkişaf səviyyələrinə malik olan ölkələr arasında vahid valyuta mexanizmi özü ilə ciddi problemləri gətirə bilər. Ekspertlər BRICS valyutasının yaradılmasını hələlik fikir, ideya olaraq dəyərləndirirlər. Bu mexanizmin işlənib hazırlanması prosesinin uzun illər alacağı istisna olunmur. Qeyd eləyək ki, Azərbaycan BRICS ölkələri ilə səmərəli dialoq aparır və əməkdaşlıq həyata keçirir. Təşkilata üzv ölkələr böyük əmək bazarına və təbii resurslara sahibdir. Bu da ölkəmiz üçün perspektivdə yeni əlverişli fürsətlər deməkdir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Kazanda baş tutan 16-cı BRICS sammitinin Outreach BRICS Plus formatının ilk plenar iclasında çıxış edib. Dövlət başçısı yaxın şərqdə baş verənlərə diqqət çəkib. Rəcəb Tayyip Erdoğan İsrailə silah satışının dayandırılması ilə bağlı çağırış edib. Filistin halkı Qəzzədə soykırıma uğramaqdadır. İsrail Lübnan'a da saldırmaq surətilə məzalimi daha da ileriye taşımıştır. 1967 sınırları temelinde başkenti Doğu Kudüs olan bağımsız, egemen ve coğrafi bütünlüğü haiz bir Filistin devletinin kurulması bölgede kalıcı ve adil bir barışın olmazsa olmazıdır. Bu vesileyle Filistin'i tanımayan ülkeleri bu doğrultuda adım atmaya davet ediyorum. İsrail'e yönelik kayıtsız şartsız silah ve mühimmat desteğinin sürmesi bu ülkeyi saldırılarında daha da pervasız hale getiriyor. Birleşmiş Milletler nezdinde İsrail'e silah satışının durdurulmasına yönelik bir girişim başlattık. Siz değerli dostlarımın bu hususta sağlayacakları desteğe güveniyorum. Davam edirik, hörmətli tamaşaçılar. Son günlər Türkiyədə siyasi arenada baş verənlər diqqətdən yayınmır. Cümhuriyyət Xalq Partiyası rəhbərinin Səlahəddin Dəmirtaşı həbsxanada ziyarət etməsi, Dövlət Bağçalının həbsdə olan PKK terror təşkilatının lideri Abdullah Öcalanla bağlı çağırışı və bu kimi digər hadisələr ölkədə barışıq üçün uzadılan əl kimi qiymətləndirilirdi. Amma ötən gün Ankarada terror aktı törədildi. Maraqlıdır. Bu istəyə qarşı çıxan kimlərdir? Rəcəb Tayyip Erdoğanın Kazanda olması kimlərin xoşuna gəlmir? Ekspertlər baş verənləri şərh eləyiblər. Təqdim edirik. Oktyabrın 21-də Türkiyənin Cümhuriyyət Xalq Partiyasının rəhbəri Özgür Özəl, Kürdlərin Xalqların Demokratik Partiyasının lideri Səlahəddin Dəmirtaşı həbsxanada ziyarət etdi. Bunun ardınca, Oktyabrın 22-sində Milliyyətçi Hərəkət Partiyasının lideri
Devlet Bahçeli, hapiste olan PKK terör teşkilatının lideri Abdullah Öcalan'ı parlamente gelerek burada PKK'nın bırakılmasını ilan etmeye çağırdı. Bunun mukabilinde Öcalan'ın azadlığa bırakılması istisna edilmir. Türkiye Prezidenti Recep Tayyip Erdoğan da Devlet Bahçeli'nin PKK lideri Abdullah Öcalan'la bağlı çağrışına münasibet bildirerek dedi ki, ileri sürülen teklif tarihi fırsattır. Siyasi qurumlar, Türkiye Büyük Millet Meclisi, vətəndaş cəmiyyəti, mətbuat və bütövlükdə millet olarak terror və zorakılığın olmadığı bir Türkiye qurmaq istəyirik. İndi sual olunur, bu istəklərə qarşı çıxan kimdir? Barışıq üçün uzanan ələ niyə Ankara'da TÜSAŞ fabrikine edilən terror aktı ilə cavab verilir? Birincisi, Dövlət Bahçalının qarşı tərəf olaraq ancaq Öcalan və Demi görməsi və buna PKK'nın sərt reaksiyasıdır. Belə ki, PKK adının Kandil'deki uzantısı Cəmil Bayık bu bəyanata karşı öz etirazını bildirerek Öcalan'ı lider olarak tanımadıklarını elan etmişti. İkincisi isə Türkiye Prezidenti Recep Tayyip Erdoğan Rusya ile ve diğer devletlerle Brexit toplantısına katıldı. Bu addım da o Erdoğan'ın Rusya siyasetine Amerika'nın bir cevabı sayıla bilər. Türkiye'de müxtəlif partiyaların PKK'nın həbsdə olan rəhbəri Abdullah Öcalan'a tarixi jest etdiyi məqamda digər siyasi təşkilat İYİ Partiya fərqli mövqe tutub. Partiya sədri Müsavat Dervişoğlu Dövlət Bahçalıya 2007-ci ildə Erzurum meydanında Prezident Erdoğan'a müraciətlə mən onu, yəni Abdullah Öcalan'ı asa bilmədim. Amma asa bilirsənsə as dediğini xatırladım. Həm də Öcalan'ın PKK'nın buraxıldığını elan etməsilə azadlığa buraxılmasının potensial təhlükə olacağını bildirib. Oktyabrın 23-də Ankara'da terror aktının baş verməsindən sonra Türkiye'nin Daxili İşlər Naziri Əli Yerlikaya media açıqlamasında hadisənin PKK terror təşkilatı tərəfindən törədildiyinə işarə edib. Türkiye'nin BMT'deki daimi nümayəndəsi Ahmet Yıldız isə BMT Təhlükəsizlik Şurasının növbəti iclasında PKK'nın və onlara bağlı olan YPG, SDG'nin Suriyada fəaliyyət göstərən terror təşkilatları sırasına əlavə edilməsi ilə bağlı çağırış edib. Türkiye ordusu da Ankara'daki terora PKK'nın strateji nöqtələrini vurmaqla cavab verib. Bu baxımdan Abdullah Öcalan'la münasibətləri sülh istiqamətində yönləndirmək üçün bəlkə də tələsmək lazım deyil. Türkiye'nin PKK terör örgütünün bitirilməsi için elebaşısına silah bırakması yönde siyasi iradenin çağrı yaptırabileceğinin ortaya çıkması da birçok unsuru rahatsız etmiştir. Türkiye'ye siz PKK terör örgütünü bitirseniz dahi biz yeni terör unsurlarını aktive edebiliriz mesaj verdiği de anlaşılmaktadır. Ancak neden Kazan şehri soru işaretini de akıllara getirmektedir. Çünkü Kazan 15 Temmuz 2016 tarihinde FETÖ terör örgütüne en büyük darbenin vurulduğu bir Ankara'nın ilçesidir. Ve aynı gün Türkiye Cumhurbaşkanı Sayın Recep Tayyip Erdoğan Rusya Kazan şehrinde BRICS görüşmelerine katılmıştır. Kazan şehrinden Türkiye'ye yurt içi ve yurt dışı Türk düşmanlarının bir mesaj niteliğinde de okunmalıdır. Qeyd edək ki, 1999-cu ildən Türkiye'de ömürlük həbs cəzası çəkən PKK, yəni Kürdistan Fəhlə Partiyasının qurucusu Abdullah Öcalan 1984-cü ildən separatçı hücumların təşkilinə başlayıb və qarşı durmalarda 40 mindən çox insan həlak olub. Türkiye 2012-ci ildən Öcalan və PKK ilə danışıqlar aparıb, lakin bu proses 2015-ci ilin iyulunda iflas uğrayıb. Öcalanın azadlığa çıxması, həbsxanada olan məhbusların davranışları nəzərə alaraq ömürlük həbs cəzasına məhkum olunmuş və 25 ilini bitirmiş şəxslərin şərti azadlığa buraxılması nəzərdə tutan Umut Haqqı layihəsinin qəbuluna əsasən mümkün sayıla bilər. Lakin Ankara terroru ilə müzakirələr yəqin ki, bir müddət təxirə salınacaq.
Davam edirik. Ukrayna ordusunun Rusiyaya hücumu davam edir. Oktyabrın 23-dən 24-dünə keçən gecə Rusiya hava hücumundan müdafiə sistemleri federasiya ərazisində Ukraynaya məxsus 7 pilotsuz uçuş aparatını məhv edib. Belə ki, Qaradəniz üzərində 3, Kursk vilayəti üzərində isə 4 PUA vurulub. Məlumatı Rusiya Müdafiə Nazirliyi təsdiqləyib. Bununla da Kiyev rejiminin Rusiya Federasiyası ərazisində terror faktı törətmək cəhdinin qarşısı alınıb. Kursk vilayətinin qubernatoru Aleksey Smirnov Telegram kanalında bildirib ki, səhər saatlarında Kursk səmasında Ukraynaya məxsus raket zərərsizləşdirilib. Ölən və yaralananlar barədə məlumat verilməyib. Bütün dünyanın diqqəti hal-hazırda Gürcüstanda cəmləşir. Çünki bir neçə gün sonra ölkədə parlament seçkiləri baş tutacaq. Bu proses bütövlükdə region üçün önəmli olduğundan qərbdən Rusiyanın maraqları da burada toqquşur. Bəs təbliğat, təşviqat prosesinin davam etdiyi bir dönəmdə ölkədə vəziyyət necədir? Gürcüstana ezam olunmuş əməkdaşımız İsmail Yaşaroğlu bu barədə bizə ətraflı məlumat verəcək. Salam İsmail, buyur. Yeniliklər barədə bizi məlumatlandır. Vaxtınız xeyir. Baku TV-nin çəkiliş komandası Gürcüstanın paytaxtından xəbər verir. Paytaxt Tiflisdə havalar iqtidar müxalifət münasibətləri qədər soyuqdur artıq. Və bu hava şəraitində insanlar gəlib parlamentin qabağında şəkil çəkdirirlər və çox güman ki, fərqindədirlər ki, parlament bunların və bu ölkənin gələcək siyasətini şəkilləndirəcək. Bəli, son iki gün qalıb. 26-sı oktyabrda keçiriləcək parlament seçkiləri Gürcüstanın həm daxili, həm xarici siyasətinə mühüm təsir edən vacib faktorlardan biridir. Və bundan savayı həmçinin bölgəmiz və ümumilikdə Cənubi Qafqazdakı geosiyasi vəziyyət üçün önəmli rola malikdir. Qeyd eləyək ki, insanların fikirləri müxtəlifdir. Seçkilərlə bağlı gözləntilər də fərqlidir. Bir qisim insan hazırda iqtidarda olan partiya Gürcar Su Partiyasının qalib gələcəyinə inanır və onlara dəstək verirlər. Digər bir qisim müxalifəti dəstəkləyir. Müxalifətin şüarları və ümumiyyətlə onların fəaliyyət istiqamətlərinə baxdıqda anlaşılandır ki, Qərb tərəfindən müxalifətə dəstək var və müxalif qüvvələr Gürcüstanın Avropa İttifaqına daxil olması, NATO-ya daxil olmasının tərəfdarıdırlar. Təbii ki, bölgəmiz üçün bu addım hansı təsirə malik ola bilər? Bu, ekspertlərin, siyasətçilərin və politologların şərhlərində, müxtəlif sosial şəbəkələrdə, kütlə informasiya vasitələrində, dünya mediasında ən çox müzakirə olunan məsələlərdəndir. 60%-dən çox səs toplayan partiya parlamentdə konstitusiya çoxluğuna nail olacaq və bundan sonra artıq Gürcüstanın siyasi müqəddəratı, siyasi yol xəritəsi belirlənəcək. Qeyd etməliyik ki, hazırda olduğumuz parlament binasının qarşısında müxtəlif dövrlərdə mitinglər, aksiyalar, etirazlar keçirilib, müxtəlif tarixi hadisələrə şahid edib bu küçə və bu tarixi bina. Ancaq iki gündən sonra bu binaya hansı namizədlər və hansı partiyalar qalib kimi daxil olacaq, bunu zaman göstərər. Biz isə Baku TV olaraq öz fəaliyyətimizi davam etdiririk. Mütəmadi olaraq birbaşa yayımlarla və materiallarımızla sizə ən son xəbərləri çatdırmağa çalışacağıq. İsmail Yaşaroğlu, Zaur Hacıyev, Tiflis, Gürcüstan. Çox sağ ol İsmail, ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, qeyd edim ki, bizimlə Gürcüstandan canlı bağlantıda əməkdaşımız İsmail Yaşaroğluydu. Növbəti xəbərimizlə davam edirik. Bu arada Gürcüstanın baş naziri Euronews telekanalına müsahibə verib. İrakli Kabaxidze ölkəsində keçiriləcək parlament seçkiləri zamanı baş verə biləcək müdaxilələrə diqqət çəkib. O, bu məsələdə Rusiyanın heç bir təsirinin olmadığını bildirib. Baş nazir gələcək planlardan da danışıb. Rusiyanın Gürcüstanda keçiriləcək seçkilərə heç bir təsiri yoxdur. Bunu Gürcüstanın baş naziri İrakli Kabakidze Euronews telekanalına müsahibəsində deyib. O bildirib ki, Rusiyanın Gürcüstanda təsir edə biləcəkləri siyasi partiya yoxdur. Media kanalları ilə də onların təsir etmə gücü yoxdur. Ona görə də Rusiya tərəfi mahiyyətcə Gürcüstanda seçkilərə heç cür təsir edə bilməz. Müsahibəsi zamanı baş nazir həmçinin Gürcüstanın Avropaya inteqrasiya məsələsinə də toxunub. Gürcüstanın məqsədi 2030-cu ilə qədər Avropa İttifaqına üzv olmaqdır.
Ölkəmizin Avropa İttifaqı ilə assosiasiya sazişində qeyd edilən öhdəliklərinin 90%-nin yerinə yetirilməsi Avropa İttifaqı ilə azad ticarət sazişinin əldə edilməsi üçün iddialı planı var. Gürcüstanın 2030-cu ilədək Avropa İttifaqının tam hüquqlu üzv olması üçün bütün şərtlər hazır olacaq. Biz bütün istiqamətlərdə ciddi tərəqqi əldə etmişik. Paytaxtda uşaq uğurluğuna cəhd etmək istəyən şəxs peydə olub. Yayılan məlumata görə hadisə Raman ərazisində baş verib. Əməkdaşlarımız hadisə yerində olublar, azyaşlının valideyni ilə həm söhbət olublar. Görək o hansı məqamları açıqlayıb, bərabər izləyək. Sabunçu rayonu Ramana qəsəbəsində olduğumuz bu ərazidə naməlum şəxs yetkinlik yaşına çatmayan oğlanı uğurlamağa cəhd göstərib. Maskalı şəxsin uşağı təqib etdiyini görən çörək sexinin işçiləri dərhal hadisəyə reaksiya verib. Həmin şəxs qaçaraq ərazidən uzaqlaşıb. Saat 16-17 radələrində gəlib maskalı bir şəxs yaxınlaşıb, orada bir yaxında kürə çörəyində adamlar çıxıblar, sağ olsun, bir-iki nəfər. Ondan sonra adam da uzaqlaşıb. Ben buradaydım. Baktım maskalı orada gedir. Elə kızlarla dedi, ay Allah maskalı var. Baktım uşaq çığırdı. Birden çığırdı ki, benim oğlan pis səs çıxartdı. Ondan sonra uşaq çığırdı. Biz çıxdıq eşiyə, getdi uşağın bədəni əsirdi, suzad verdik. Özünə gəldi, oğlan qaçdı, maskalı qaçdı. Tüm valideynlərə de tövsiyə edirəm ki, uşaqlarını vaxtında gəlsinlər, götürsünlər. Ona görə ki, valideyn məsuliyyətsizliyi hər şeyi de olur. Qonşumuzun uşağını sinvillaşıdı. Mən inanmamışdım nənəm deyirəm vaxtı. Sonra bu günlərim bildim ki, sən demək qonşumuzun uşağını sinvillaşıdı. O uşaq evə gedən vaxtı hər hansı qara maskada bir kişi market var bu tərəfdə. Orada olub da hadisə. Evə gedən vaxtı marşrutdan düşəndə, ya maşından mı düşəndə uşağı uğurlamaq istəyiblər. Açığı inanmadım, çünki bəzən orada məktəblərdə panika buraxılır, sonra məlum olur ki, yox, yəni həqiqətən olmuş bir hadisədir, çünki artıq söhbətə polislə qarışıb bildiyim qədər ilə. Naməlum şəxs tərəfindən azyaşlının təqib edilməsi ilə bağlı yayılan görüntülər araşdırılıb. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə həmin şəxs, yəni 14 yaşlı yeniyetmə müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla əməldə hər hansı kriminal tərkib müəyyən olunmayıb. Məktəbli yeniyetmələr arasında narazılığa səbəb olan halların aradan qaldırılması üzrə polis əməkdaşları tərəfindən tədbirlər görülür. Paytaxtda hadisə baş verib, hörmətli tamaşaçılar. Belə ki, hadisə Yasamal rayonu Hüseyin Cavid 81 ünvanında qaldırıcı kranın aşmasıdır. Əməkdaşlarımız sözü gedən ünvanda olublar, hadisənin detallarını öyrənməyə çalışıblar. Paytaxtın Yasamal rayonunun Hüseyin Cavid prospekti 47 K ünvanında təmir bərpa işləri görən zaman gördüyünüz kran aşaraq yaxınlığında olan mağazanın üzərinə düşüb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Piyadaların gediş-gəlişini və ətrafdakı sakinlərin təhlükəsizliyini təmin etmək məqsədi ilə xeyli sayda polis əməkdaşları əraziyə cəlb olunub. Ani bir anda bir şapıltı gəlib, bərk bir səs gəldi, bir də qalxdı belə, amma ondan bir 5 dəqiqə qabaq burada klasika qalxdırdılar yuxarı divarın o bir səsin fasadını klasikalamağa ilə ani bir dəqiqə keçmədi. O belə bir vəziyyət yaradı. Həmin an ətrafda insanlar var idi, yoxsa o momentdə xoşbəxtlikdən yox. Elə orada 2 dənə maşın var idi, çıxartdı oradan, amma o qalxdı yuxarı, o yuxarı qalxandan sonra kranı çox uzatdı mı, nədər görüldü, elə bir şey ətrafda adam olmadı. Həmin an avtomobildə, ümumiyyətlə onun üzərində, kranın üzərində adam var idi. Ha. O necə oldu, o nə edir? O düşdü, getdi, salamat cavan uşaq idi. Salamat cavan uşaq idi, bu, buranın işçilərdir, kras qalırlar buralar. Bakının Xətai rayonu ərazisində qətil hadisəsi yaşanıb. Belə ki, 38 yaşlı kişi öz həyat yoldaşı tərəfindən öldürülüb. Baş prokurorluq hadisənin detallarını açıqlayıb, təqdim edirik.
Dəhşətli qətl hadisəsi paytaxtın Xətai rayonunun Məhəmməd Hadi küçəsi 29/44 ünvanında baş verib. Qarşısında dayandığımız mənzildə aralarında yaranan mübahisə zamanı 37 yaşlı Raida Mahmudova həyat yoldaşı 38 yaşlı Hacı Mahmudovun başına küt alətlə çoxsaylı zərbələr yetirərək qətlə yetirib, artıq cinayəti törətməkdə şübhəli bilinən qadın saxlanılıb. Ailə mehriban, sakit, yəni qonşular arasında da heç bir şikayət olunmayıb, heç vaxt da mənə şikayət gəlməyib, il yarımdır burada yaşayırdılar. İki dənə az yaşlı uşaqları, evlatları var idi. Yəni, orta yaşlı insanlardır. Yəni, heç bir şikayət yəni, mənə daxil olmayıb. Onlar dindar ailə kimi biz tanımışıq. Xanım özü hicablı xanım olub. Yəni, namaz qılan, dinə bağlı olan insanlar kimi tanınıb. Oktyabrın 24-də saat 8 radələrində paytaxtın Xətai rayonu ərazisində 1986-cı il təvəllüdlü Hacı Mahmudovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1987-ci il təvəllüdlü Raidə Mahmudovanın birgə yaşadıqları mənzildə aralarında yaranmış mübahisə zamanı əri Hacı Mahmudovun baş nahiyəsinə küt alətlə zərbələr yetirməsi və çarpaydan yerə itələməsi nəticəsində sonuncunun almış olduğu xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü, yəni qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Raidə Mahmudova iş üzrə şübhəli şəxs qismində tutulub. Rəşid Behbudov və 28 may küçəsinin kəsişməsində yeni yol nişanı quraşdırılıb. Bu dəyişiklik sürücülərin işini asanlaşdırmaq üçün nəzərdə tutulsa da əks effekt verib. Çünki ərazidən istifadə edən şəxslər nişana baxarkən düz ya da sola dönməli olduğunu qərarlaşdıra bilmirlər. Yaranmış vəziyyətlə bağlı əməkdaşlarımız reportaj hazırlayıblar. Maraqlıdır. İstəyək. Yəni bilmirəm də, yəni sağa dönmək lazımdır, sola dönmək lazımdır. Nə orada işarə var, nə də ki, yuxarıda işarə var. Bilmirsən, sağa dönmək lazımdır, yoxsa düz getmək lazımdır. Yəni biraz problem yaradır o. Rəşid Behbudov və 28 may küçələrinin kəsişməsində sol zolaqdakı yol nişanı əksər sürücülər arasında çaşqınlıq yaradır. Niyə? Çünki nişana baxdığımız zaman sual yaranır ki, düzünə hərəkət etməliyəm, yoxsa sola dönməliyəm. Hazır ki, vəziyyətdə isə sürücünün bunu bilməsi üçün öncə görücülük qabiliyyəti olmalıdır. Eləyirsiniz bunu, düzgün eləyin. Məsələn, burdan düz sola getmək daha yaxşıdır. Əlbəttə ki, çaşqınlıq yaradır. Sürücülər çaşır, sonra cərmələyirlər. Ona görə pis olur da, yəni biz, sonda biz cərmələnlik. Əlbəttə yaradır, görürsünüz, silinibdir. Ancaq mənim üçün çətinlik deyil də. Yəni mən bilirəm ki, o sola şeydir də, yəni göstərir. Düzgün deyil bəli. Ya silsinlər, ya düzgün çəksinlər. Bir müddət əvvəl sözü gedən ərazidə nəqliyyat vasitələri yolun sol hərəkət hissəsi ilə yalnız sola hərəkət edə bilirdilərsə, sonradan kəsişmədə həyata keçirilən dəyişiklik nəticəsində həmin zolaqla həm sola, həm də düzünə hərəkət təmin edildi. Yol nişanlama xətlərində də müvafiq dəyişiklik olunub. Əraziyə baxış keçirilərək uyğunsuzluq aradan qaldırılacaq. ...2024-2025-ci tədris ilində dövlət bağçalarına qəbul ola bilməyən uşaqlardan danışacaq. Həmin az yaşlılar seçilmiş özəl bağçalara yerləşdiriləcək. Bu zaman sual yaranır. Onların təhsil haqlarını kim ödəyəcək? Əməkdaşlarımız mövzunu araşdırıblar. Görək, hansı məqamları üzə çıxarıblar. Bu ildən etibarən Təhsil Nazirliyi özəl bağçalara gedəcək uşaqların təhsil haqqısının yarısını ödəyir. Sizcə bu layihə necədir, nə fikirləşirsiniz? Xəbərdar deyiləm, amma ki, əla bir şeydir, həqiqətən də çox yaxşı bir şeydir. Valideynlərə vabşim belə köməkliydi də, əməlli başdı. Bir evdən 2-3 uşaqda gedə bilər, 3 uşaqda gedə bilər, yəni köməkdir. Çox əla, yaxşı layihədir. Əgər öhdəsinə götürürsə, deməli, lap yaxşı. Bizim nəvələr 400 manatlıq bağçaya gedir. Yəni mən onu çatdıra bilməsək də biz onu məcburluq veririk.
2024-2025-ci tədris ilində dövlət bağçalarına qəbul ola bilməyən uşaqlar seçilən özəl bağçalara yerləşdiriləcəklər. Təhsil haqqının yarısını isə Elm və Təhsil Nazirliyi ödəyəcək. Layihə Nazirliyin özəl məktəbə qədər təhsil müəssisələri üçün qrant müsabiqəsi çərçivəsində həyata keçiriləcək. Seçilən özəl bağçalardan biri ilə əlaqə saxladıq. Müraciətlərimiz də artıq var, təbii ki. Təxminən nə qədər uşaq qeydiyyatdan keçib? Hələ ki qeydiyyatı biz xəbərimiz yoxdur, çünki təsdiqlənməyib. Məlumat ala bilməmişik, çünki portalımız dayanıb. O zaman portala girə biləcəyik ki, onların yəni qeydiyyatdan keçən valideynlər təsdiqlənəcəklər. Bəzi valideynlər deyir, az yer qalıb, bəzi valideynlər deyir, artıq yer qalıb. Yəni bir də ki, özəl dövlət bağçalarında növbədə duran valideynlərdir. Əsasən növbədə duran valideynlər bağçaya yönləndirilirlər. Maraqlıdır, uşaqlar bağçaya hansı kateqoriyə əsasən seçiləcək və bu proses necə tənzimlənəcək? Dövlət bağçalarında yerlərin sayı azdır və xeyli sayda valideyn gözləmədədir. Onlara alternativ modellərə gedirik. Modelin mahiyyəti bundan ibarətdir ki, dövlət qrant vasitəsilə seçilmiş, yəni müəyyən meyarlara uyğun gələn bağçalarda bu meyarlar əsasən uşaqların sayı, keyfiyyət indikatorları, yəni akkreditasiyadan sonra akkreditasiya ilə bu məsələ keyfiyyət təminat sistemləri ilə tənzimlənəcək və məsələnin mahiyyəti bundan ibarətdir ki, həmin bağçalarda təxminən 250 manata qədər vəsait dövlət tərəfindən ödənilir, yerdə qalan hissə isə valideyn tərəfindən ödənilir. Əgər bu uğurlu olarsa, mənim səmimi fikrim odur ki, bu model Azərbaycanda məktəbə qədər təhsillə əhatəliyi artırmaq üçün ən qısa yoldur. Çünki həm müəyyən mənada səmərəlidir. Burada əsas problemlərimiz təbii ki, monitoringi düzgün təşkil etmək və bağça şəbəkəsini artırmaqdır. Çünki özəl bağça da o qədər çox deyil ki, biz onları maliyyələşdirək. Qeyd edək ki, müsabiqənin birinci mərhələsi artıq yekunlaşıb. Növbəti mərhələyə buraxılan 26 bağçanın siyahısı və boş yerlərin sayı da müəyyənləşib. Qeydiyyat prosesi isə 3wbq.edu.az portalında oktyabrın 24-dən noyabrın 1-i saat 17:00-dək davam edəcək. Daha bir rayonun hərbi komissarı saxlanılıb. Bu barədə hərbi prokurorluq məlumatı yayıb. Bildirilib ki, həbs edilən şəxs səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin İmişli rayon bölməsinin rəisi vəzifəsini icra edən polkovnik leytinant Xəyyan Babayevdir. Görək o nədə ittiham edilir. Azərbaycan Respublikası Hərbi Prokurorluğunun istintaq idarəsində istintaq olunan cinayət işi üzrə müvafiq əməlləri törətməsinə əsaslı şübhələr olan Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin İmişli rayon şöbəsinin rəisi vəzifəsini icra edən polkovnik leytenant Babayev Xəyyan Mirzəoğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 311.3.2-ci və 311.3.3-cü maddələri ilə ittiham elan edilmiş, Azərbaycan Respublikası Hərbi Prokurorluğunun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin qərarı ilə barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir fakta və əmələ hüquqi qiymət verilməsi təmin ediləcəkdir. Belə, dəyərli tamaşaçılar, bununla da ana xəbər buraxılışımız sona çatır. Digər xəbərlərimiz isə sosial şəbəkə hesablarımızda yayımlanır. Nəzər sala bilərsiniz. Qeyd edeyim ki, qaynar xəttimizdə sizi maraqlandıran və narahat edən mövzularla bağlı hər daim aktivdir, zəng çala bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayım 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin, hörmətli tamaşaçılar. Sizə xoş izləmələr. Ana xəbərdən isə bugünlük bu qədər.